Rövşən Lənkəranskinin ölümündən bir ildən artıq vaxt keçməsinə baxmayaraq, hələ də onun yaşadığı haqda suallar verilir, ancaq cavablar hələ də tapılmır. Araşdırmamız nəticəsində məlum oldu ki, bu şəkildə gördüyünüz kimi Rövşənin saçlarının kənarı ağarıb. Xəstəxanadakı şəkildə isə saçının qara olduğu görünür. Bu da o adamın Rövşən Lənkəranskinin olmadığı anlamına gəlir. Bu mövzu o vaxtlar bir çox sosial şəbəkələrdə səs saldı. İnsanlar şübhə içində qaldı. Hələ də bəzi insanlar onun ölmədiyini fikirləşir. Amma tək reallıq odur ki, Rövşən Lənkəranski Türkiyədə suiqəst nəticəsində öldürüldükdən sonra onun nəşi Lənkəran aeroportuna gətirildi. Sazların gec olmasına baxmayaraq Rövşən Caniyevi minlərlə insan izdihamla qarşıladı. Onun nəşi gecə saatlarında Lənkəran aeroportuna gətirildikdən sonra evə aparıldı və ertəsi gün yenə də böyük izdihamla, insan seli ilə dəfn olundu. Mərasimdə fərqli ölkələrdən gələn 50-dən artıq avtoritetdə iştirak etmişdi. Başqa bir reallıq isə ondan ibarətdir ki, onun qəbr üstündə ucaldılan abidəsini gündə yüzlərlə insan ziyarət edir. Orxan Şirinli, Show TV.
jungle.